Hər vaxtınız xeyir dəyərli izləyicilər. İndi sizə Dövlət İmtahan Mərkəzinin nəşr etdiyi 20 sınaq riyaziyyat kitabçasından sonuncu 20-ci sınağın izahatını verəcəm. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Onlayn və əyani şəkildə hazırlara yazılmaq üçün 055-298-2689 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Eyni zamanda onlayn sınavlara qoşulmaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Başlayaq ilk sualın həllinə. Sualımız belədir. A və B ardıcıl tərk edədilər və 2 vurulsun əkəb AB, çıx 3 vur əbəb AB, 283 olarsa AB hasını tapın. Ardıcıl tərk edədilər qarşılıqlı sadədlərdir. Qarşılıqlı sadədlər olduğu üçün qarşılıqlı sadədlərin əkəbi hasilərinə bərabərdir. Ona görə alınır 2 vurulsun A, B. Çıxılsın. Qarşılıqlı sadədlərin əbəbi isə 1-ə bərabərdir. Alınacaq 3 vurulsun 1-ə bərabərdir 283. 2AB bərabərdir 283. Üstə gəl 3-ə. 283. Üstə gəl 3. 2AB bərabərdir 286. Hər tərəf 2-yə bölsək AB alınacaq 143. Yəni, birinci sualın cavabı A variantı. İkinci sualımız. İfadəsini vurğulara ayırın. Əvvəlcə nə edəcəm? Mütəzərrə açacağım. 2x, üstə gəl 3y, bunu vurmalıyam. 4x, çıx 3y-ə. Bərabərdir. 2x-i 4x-ə vuranda 8x kvadrat. 2x-i 3y-ə vuranda 6xy, üstə gəl. 3y 4x-ə vuranda 12xy çıxılsın 9y kvadrat. Bu da bərabərdir. Bizə nəyi verir? 8x kvadrat. O şəhərləri birləşirsəm, müstəqil 6xy çıx 9y kvadrat. Bunu yazdıq. İndi isə növbəti mütərcəni açaq. Köşkdə 3x çıx köşkdə 12y-in kvadratı. Bəbəli, köşkdə 3x-in kvadratı çıx hasilərini kim istəyir? Yəni, 2 vurulsun köşkdə 3, köşkdə 12, dəyişənləri yanaşı yazıram, x, y. Üstə gəl, köşkdə 12, y-in kvadratı bərabərdir. Köşkdə 3x-in kvadratı bizə verir 3x kvadratını. Hasilərini kim istəyir? Yəni, bu hasili bizə verir köşkdə 3-ü, köşkdə 12-ə vuranda köşkdə 36, 6 çıxır 2 vuranda 12. Çıx 12xy. Üstə gəl köşkdə 12y-in kvadratı 12y kvadrat. Mütərcələr açıldı. Nəticələri yenə yazsaq. 8x kvadrat. Üstə gəl 6xy. Çıx 9y kvadrat. Üstə gəl 3x kvadrat. Çıx 12xy. Üstə gəl 12y kvadrat. Çıx 10x kvadrat. Çıx 7y kvadrat, üstə gəl 6xy bərabərdir. Baxın, burada 6xy, mənfi 12xy, 6xy, birbirini 0 aparacaq. 8x kvadrat, 3x kvadrat, bir 10x kvadrat. O şəhərlər bunlardır. Bunları birləşdirirsən, 8 üstə gəl 3, 11, çıx 10, 1 elir. Yəni, x kvadrat alınır. Bunu bildik. Mənfi 9y kvadrat. Müsbət 12y kvadrat, bir də var 7y kvadrat, mənfi 7y kvadrat. Bunları da birləşirsəm, mənfi 4y kvadrat alınır. Bu da bərabərdir, bu da müxtəsərdir. X çıx 2y, x üstə gəl 2y deməkdir. Yəni, doğru cavabımız nə olacaq burada? C variantı, 2-də C variantı. Üçüncü sual və sual belədir. 5 köşkdə 18, çıx 3 köşkdə 8, ədədin kəsr hissəsini tapın. 5 köşkdə 18 yazıram 9 vur 2 şəklində. Çıxılsın 3 kök altında. 8 yazıram 4 vur 2 şəklində. Bu da bərabərdir. 9-dan 3 çıxır, 15 köşkdə 2 olur. 4-dən 2 çıxır kök, 6 köşkdə 2 alınır. Bu da bərabərdir 9 köşkdə 2. Yəni, 9 köşkdə 2-ni yazırıq bu şəkildə. 9 köşkdə 2 bərabərdir. 9-u atıram içəri. 2 vur 81.
Bu da bərabərdir köşkdə 162. İndi mən təyiri bilməliyəm ki, köşkdə 162-nin tam hissəsi neçədir. Ondan sonra kəs hissəsini tapacağım. Köşkdə 162, köşkdə 162 yerləşir. Köşkdə 169 ilə köşkdə 144 arasında. Yəni 162-yə yaxın sağda və solda kök çıxan ədədlər tapırıq. Yəni onları tapdıq. Buradan 12 çıxır kök. 12. Burada isə 13 çıxır. Deməli 12 ilə 13 arasında yerləşir köşkdə 162. Ona görə də onun tam hissəsi olacaq 12. Yəni 12 tam onda neçədir deyə tam hissəsi 12. Ədədin kəsr hissəsi ədədin özündən çıxmalıyam onun tam hissəsini. Yəni 12-ni çıxmalıyam. Baxırıq doğru cavab A variantında verilib. 4-cü sual. A-nı verib, B-ni verib, C-ni verib, D-ni verib. A plus C, A plus B plus C plus D cəmini hesablayın bizdən soruşur. A bərabərdir. Baxın, sürətdə A kub çıx, B kub verib. Onun açışını yazıram. A çıx, B, yəni 13 ilə 13-ün fərqi. Vurulsun 33-ün kvadratı. Üstəgəl olacaq hasilləri. Üstəgəl 2-cinin kvadratı. Məxrəc. 33-ün kvadratı çıx 33 vur 13 üstəgəl 13-ün kvadratı. Hə, burada böyük ihtimalla burada toplama olacaq. Toplama olacaq və bunlar ixtisar gedəcək. Bunlar ixtisar gedəcək və nəticə alınacaq 13 çıx 13, daha doğrusu 13 istəyirəm, 33 çıx 13 nəticə alınacaq neçə? 20. 20. Böyük ihtimalla o şəkildə olacaq. Baxaq, cavaba baxacaq. B. B-də bizə verib 33-ün kvadratı çıx 13-ün kvadratı. Müxtəsərdir. Yazıram 33 çıx 13. 33 üstəgəl 13 böl 20. 33-dən 13-ün fərqi 20. Cəmləri 46. Bölünsün 20. Bunlar ixtisar gedir. Burada 46 alınır. C bərabərdir. C. 333-ün kvadratı çıxılsın. 343-ü belə yazıram. 333 üstəgəl 10, 333 çıx 10 yazıram digərində. Bərabərdir. Kök altında. Kök altında deməli 333-ün kvadratı çıxılsın. A plus B, A çıx B. Yəni bu iki mütərəzənin nəticəsi 333-ün kvadratı çıx 10-un kvadratıdır. Qarşısı mənfi olduğu üçün, yəni çıx 333-ün kvadratı toplu 10-un kvadratı olacaq. Bunlar islah olunur. Qalır kök altında 10-un kvadratı, buradan da çıxır 10. Bunu bildik. D. D də bərabərdir. 21 çıxsın, kökdə 19, üstəgəl 30, kökdə 33, kökdə 33, 9-dan 3 çıxır. Plus 3 yazıram. Baxaq. 21 çıx, kök altında 19, üstəgəl 33-dən 3-ün cəmi 36, burada 6 çıxır kök. Bunu da yazdıq. Bu da bərabərdir, kökdə 21 çıxılsın. 19-un 6-ın cəmi 25, 25-dən 5 çıxır. Çıx 5. Bu da kökdə 16, burada 4 çıxır. İndi baxaq, cəminə baxaq. 20, A 20-dir, B 46-dır, C-də 10, D-də 4. Bunları toplasaq 66, 76, 80 alınır. 80. Bəli, doğru cavab verilib. Deməli, sualın şərtində orada toplamaymış. Keçən növbəti suala, 5-ci suala. ABC üçbucağında EM-in AC-yə paralel, NC ilə B-nin fərqi 1, EM-in 6, AC 15 olarsa BC-ni tapın soruşur. Deməli, EM-in 6-dır. Buranı da verib 15. M-in AC-yə paraleldirsə, A bucağı ilə M bucağı uyğun bucaqlardır. C bucağı da N bucağına uyğun bucaqdır. B bucağı da nədir? Ortaqdır. Baxın, nə görür burada? Bu 2-3 bucaq oxşardır. Yəni, 3 bucaq M, B, N oxşardır. 3 bucaq M bucağı ilə başlamışam. M bucağı öbürsündə A bucağıdır. A, B ortaqdır. A, B, C-yə. Burada artıq nisbətlər yazıram. Məsələn, yazıram burada nisbətləri.
MN MN bölünsün AC AC beraberdir beraberdir BN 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 bölünsün BC'ye BC'ye. İndi bura baxırıq. B-nə mən x desəm, B-nə x desəm, NC olacaq x plus 1. Çünki NC ilə B-nin fərqi 1-dir. Demək bu olacaq x plus 1. Bunu yerinə yazsam. 6-nın 15-ə nisbəti. Bərabərdir. B-nin neçədir bizdə x? BC də bunların cəmidir. Bunların cəmi 2x plus 1 deməkdir. Burada sol tərəfdə yığsar eləsək 3-ə. Burada 5, burada 2. Çarpaz vursaq nə alınacaq? 4x. 4x üstə gəl 2. Bərabərdir 5x-ə. 4x-i də sağa keçirsəm 2 bərabərdir x alınır. Deməli x 2 alındı. BC-ni soruşduğu üçün BC də 2x plus 1 deməkdir. 2 vur 2 plus 1. Cavab olacaq 5. Yəni 5-ci sualda doğru cavabımız D variantı, yəni 5 verilib. 6-cı sual. Doğranı 5 olan konusun oturacaq çevrəsinin uzunluğu 6 pi olarsa onun həcmini tapın. Konusu məncə yerləşdirmişəm bura. Bəli, konus var burada. İndi doğranı verir bizə 5. Doğran 5-dir. Bunu bildik. Oturacaq çevrəsi. Oturacaq dairədir. Çevrəsi 2 pi yerdir. 2 pi yeri bizə verib 6 pi. Hər tərəfi 2 piyə bölsəm radius olur 3. Radius 3. Bura radiusdur, radius 3-dür. Burada 90-dır. Bura konusun hündürlüyüdür. 5, 3, Pifaqor ədədləri 4-dür. H olacaq 4. Konusun həcmi. Konusun həcmi V bərabərdir. 3-də 1 S oturacaq, vur H-ə bərabərdir. 3-də 1 S oturacaq. Oturacağı dairədir. Dairənin sahəsi pi R kvadrat. Burası H. 3-də 1 pi. R radius 3-dür. 3-ün kvadratı. H-da 4-dür. Bu da bərabərdir. 3-ün 1-i ixtisar edəcək. Pi vur 3, vur 4. 12 pi. Yəni doğru cavab 6-da nədir? D variantıdır. 7-ci sual. Mənfi 5, 7 parçasında x vur fx böyükdür 0. Bərabərsiz ödəyən tam ədədlərin sayını tapın. Burada nəyə diqqət edəcəyik? Baxın. X vur fx böyükdür 0. Burada iki hal mümkündür. Birinci hal x də müsbət olmalıdır. Fx də müsbət olmalıdır. Yəni hər ikisi 0-dan böyük olmalıdır. Ciddi 0-dan böyük olduğu üçün yəni 0-a bərabər götürə bilmərik. İkinci hal x də mənfi olmalıdır. Fx də mənfi olmalıdır. Bu da ikinci hal. Hər ikisi yəni mənfi olmalıdır. Hər ikisi mənfi. İndi birinci hala baxaq. Birinci hala. Hər ikisinin müsbət olduğu yer, baxın buradan başlayır. Həm funksiya müsbətdir, həm də burada x-lər müsbətdir. Yəni x-lər, baxın buradakı x-lərdir. Amma 2 və 7-ni götürə bilmərəm. Çünki 2-də funksiya 0-dır. Amma funksiya 0-dan böyük olmalıdır. Deməli, buradakı hal olacaq 2-7 intervalı. Yəni 2-7 intervalında x-lər də müsbətdir. X-lər, tam x-lər, tam x-lərdən söhbət gedir. X-lər də müsbətdir. Funksiya da müsbət qiymət alır. Yəni funksiyanın mənfi, ikinci hal, funksiyanın mənfi və x-in mənfi olduğu yer. Buradan başlayır. Baxın bu hissədədir. Buraya qədər funksiya mənfidir, buraya qədər. Deməli burada x nə deməkdir? Oradakı x mənfi 5-dən, mənfi 5-dən, mənfi 5-dən sıfıra qədər. Amma sıfır işarəsizdir deyə sıfır işarəsizdir. Sıfırı götürməyəcəm. Yəni burada sıfır işarəsizdir. Çünki burada x də mənfi olmalıdır. Deməli mənfi 5-dən sıfıra. Sıfır açığı götürəcəm. Funksiya mənfidir. Yəni sıfır qiymətdə, x-in sıfır qiymətdə funksiya mənfidir. Amma x özü sıfırdır, amma o işarəsizdir. İndi bizdən tam ədədlərin sayını soruşur. Burada tam ədədlər 3-dür, 4-dür, 5-dir, 6-dır. Burada da mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1. 4 nə burada, 4 nə burada. 8 sayda tam ədəd var. Yəni doğru cavabımız 7-də A variantı. 8-ci sual. Tənliklər sisteminin sonsuz sayda həlli olarsa
A plus B cəmini tapın soruşur bizden. Tərəliklər sistemi sonsuz sayıda həlli deyir. Burada neyə lazımdır? X-in əmsalları bərabərdir. Y-in əmsalları o da bərabərdir sağ tərəfdəki sərbəstlərin nisbətinə. Bunlar əgər üçü de bir-birinə bərabərdirsə, onda tərəliklər sistemin sonsuz sayıda həlli olacaq. Burada ən axırıncısını 2-yə bölsək burada, 2-yə bölsək burada 1, burada 2 alınır. Yəni 2-nin aya nisbəti alınır. İndi birinci ilə sonuncu, yəni bunun hasilini anı tapa bilərəm. Çarpaz vursaq 3A bərabərdir 2A plus 8. A bərabərdir alınır 8. A'nı tapdıq 8. İndi A'nın yerine 8 qoyub, A'nın yerine 8 qoysaq, İkinci ilə, yəni bundan sonuncu, yəni B çıx 1-in 80 nisbəti. Bərabərdir, sonuncu nədir? 2 böl A. 2 böl A da 8-dir. Burada yenə 2-yə ixtisar gedəcək. Hətta və hətta ixtisar eləmək ehtiyacı yoxdur heç. Məxrəclər 8-dir deyə bərabərdir. Deməli B çıx 1 bərabərdir 2-yə. B də bərabərdir nəyə? B də 3. İndi bizdən A plus B cəmini soruşur. 8-dən 3-ün cəmi cavab olacaq 11. Yəni bu suala cavabımız B variantı, yəni 11-ə bərabərdir. 9-cu sual. Kəsişməsi boş olmayan A və B çoxluları üçün A çıx B fərqli element sayısı ilə B çıx A fərqli element sayıları fərqi üstü cəmləri 11-dir. A çoxluğunun ən azı neçə elementi var deyir bizə. İndi birinci yazırıq. A çıx B element sayısı çıx B çıxan element sayısı bərabərdir 3-ə. Bir de bunların cəmlərini verib. Cəmlərini də verib 11. Burada tərəliklər sistemidir. Tərəliklər toplasam 2 dənə A çıxan element sayısı bərabər alınır 14-ə. Deməli A çıxan element sayısı neçədir? 7. A çıxan element sayısı 7-sə, yəni bura 7-sə, bura 4 olmalıdır ki, cəm 11 olsun. Deməli B çıxanın da element sayısı neçədir? 4-dür. Bunu da bildik. İndi kəsişməsi boş olmayan, yəni bunlar kəsişirlər. A ilə B kəsişən çoxluqlardır. Yəni bunların ortaq elementləri var. AB. İndi deyir ki, A çoxluğunun ən azı neçə elementi var? İndi baxırıq. A çıx B fərqinin element sayısı 7. Bura 7. B çıxanda fərqinin element sayısı 4. Bura 4. Kəsişmə, bax bura x deyirəm. A'nın element sayısı nə deməkdir? A'nın element sayısı 7 plus x. Minimum olması üçün x'in yerine 1 yazmaq lazımdır. X'in yerine 1. 7 plus 1 cavab olacaq 8. Yəni 9'da cavabımız Y variantı. 10-cu sual. Y bərabərdir x çıx 1-in modulu, üstə gəlir 3, düz xəttin qrafiki, y bərabərdir x-in modulu funksiyasının qrafikindən hansı çevrilmələr nəticəsində alınmışdır? Deməli, modul x-dən biz keçməliyik modul x çıx 1 plus 3-ə. Deməli, mən 1 vaid bunu sağa keçirməliyəm. 1 vaid sağa. 1 vaid sağa. Çünki buranın modulun içərisinin 0, 0-dır. Burada nədir? 1-dir. 1 vaid sağa sürüşüb. Bir de ilk okuyunca 3 vahid yuxarı. 3 vahid de yuxarı. 1 vahid sağa, 3 vahid yuxarı. Yani 10. suala doğru cevabımız A variantıdır. 11. sual. Sual belədir. Katerin durğun suda sürəti 10 km bölü saat. Çayın axma sürəti 2 km bölü saatdır. Katerin eyni məsafəni axına qarşı getməyə sərf etdiyi zaman axın ilə getdiyi zamanlar neçə dəfə çoxdur? İndi katerin sürəti nə deyirəm? V kater. 10 km bölü saatdır. Çayın sürəti isə 2 km bölü saatdır. İndi baxaq. İndi kater axın istiqaməti gedirsə əgər, axın ilə sürət olacaq və axın bərabərdir 10 ilə 2-nin cəmi 12. Axına qarşı gedirsə V əks olacaq 10-dan 2-nin fərqi olacaq neçə? 8. 8. İndi
axın istiqamətə gedəndə baxın məsafə eynidir. Həm axına qarşı, həm axın istiqamətində məsafə eynidir. Ona görə zaman tapmaq üçün burada zamana T1 desəm, məsafəyə də S desəm, S böl sürət 12. Burada T2 desəm, burada olacaq S böl 8. S böl 8. İndi deyir ki, axına qarşı getməyə sərf etdiyi zaman, axın ilə getdiyi zamana neçə dəfə çoxdur? Yəni, bu, bundan neçə dəfə çoxdur? Yəni, ikinci, birinci neçə dəfə çoxdur? Yəni, S böl 8-i bölməliyəm S böl 12-yə. S böl 8 vurulsun 12 böl S. S-lər ixtisar gedir. 12-nin 8-də nisbəti. Bu da 1,5. Yəni, doğru cavab nədir? C variantı. 12-ci sual. K parametrinin hansı qiymətində bərabərli eynilik olar? Əvvəlcə, mötərizənin içərisinə baxırıq. Müxtəsər vurma düsturuna tətbiq eləsən, bağlanacaq cosinus kvadratı 16x, çıx sinus kvadrat 16x, bir də bunların cəmi cosinus kvadrat 16x, üstə gəl sinus kvadrat 16x. Bərabərdir. Cosinusla sinusun argumentləri eyni olanda, argument baxın 16x, 16x. Eyni zamanda burada da 16x, 16x. Argumentləri eyni olanda kvadratları cəmi 1 eləyir. Kvadratları fərqi isə cosinus 2 alfanın üstüdür. Yəni, bura olacaq cosinus 32x. Vurulsun, burada 1. Əvvəl cosinus 32x. Bunu bildik. Gətirib yenə yazırıq. 2 sinus kx. Vurulsun, cosinus 32x. Bərabərdir. Sağ tərəf sinus 64x-i yaza bilərik. Sinus 2 alfanı tətbiq eləsək ona. 2 sinus 32x. Cosinus 32x. Cosinus 32x-lər ixtisar olunur. 2-lə də ixtisar gedir. Alınır sinus kx. Bərabərdir sinus 32x-ə. Burada nə alınır? Deməli, k neçədir? K 32-dir. Yəni, doğru cavab 12-də nədir? A variantına bərabərdir. 13. Tənliyin kökləri hasılını tapın. Burada nəyə baxma lazımdır? Biz bilirik ki, bu tənlik, yəni burada dəyişən x-in 11-dən başqa bütün qiymətləri alacaq. Yəni, bunun dəyişənin mümkün qiymətləri çoxluğunu yazdıq. Yəni, x 11 ola bilməz. Başqa istənilən qiymət ala bilər. Ona görə yazırıq buradan. X çıx 11-in kvadratı bərabərdir. Loqarifmin xassəsinə görə 2 üstü 4-ə. X çıx 11-in kvadratı bərabərdir 16-ya. Kvadrat 16-sə deməli, ədədin özü ya müsbət 4-dür, ya da mənfi 4. Buradan x alınır neçə? 15. Buradan x alınır neçə? Mənfi, yox, müsbət 7. Müsbət 7. Tənliyin kökləri hasılı soruşur. 15-i də 7-də vuranda neçə elədi? 105. Yəni, doğru cavab nədir? Y variantı. 14-cü sual. A-in ədədi silsiləsində A5, 14 olarsa, bu silsilənin ilk 9 hədinin cəmini tapın. Deməli, S9, ilk 9 hədinin cəmini bərabərdir. A1 üstəyil A9 böl 2. Vurulsun 9-a. Burada nəyə baxırıq? İndekslərin cəmini içədir 10 eləyir. 10. A1-in A9-un yerinə 2A5 yaza bilərik və yaxud da A1-in A9-un yarısı ilə birbaşa A5-də yaza bilərik. Vurulsun 9. Bu da bərabərdir. A5-i vurub 14. 14-ü 9-a vuranda neçə alınır? 19, daha doğrusu, üzr istəyirəm. 14 vur 9, 126. Yəni, burada doğru cavabımız nədir? 126-ya bərabərdir. 15. Tili 2 olan 27 ədəd kubdan müəyyən qayda ilə üst-üstə və yan-yana qoymaqla böyük kub düzəldildi. Böyük kubun tilinin uzunluğunu tapın. Baxın, tili 2-dir. 27 dənə kubdur. Bunları yan-yana qoyub və yaxud da üst-üstə qoyublar, böyük bir kub alıblar. Deməli, bunların ayrı-ayrılığı həcmləri cəmi ilə böyük kubunun həcmi olacaq. Çünki hansını birləşdirilə təzədən yeni kub alınacaq. Həcmi eynidir. Həcm dəyişməz də. Ayrı-ayrı həcmləri cəmi birləşəndən sonra həmin kubun həcminə bərabər olacaq. İntili 2 olan kubun həcmi olacaq 2-nin kubu. 27 dənə kub olduğu üçün bunu 27-də vururam. Bərabərdir yeni alınmış kubun həcmi nə deyirəm? A kubu. Yəni, kubun tili verilibsə, onun həcmi, onun tilinin kubuna bərabərdir. 2-nin kubu 8-i, 27-də vuranda 216.
Beraberdir A kubuna. A da neçe de? A da 6. Yani burada kubun tilyolu 6. 16. sual. Tepe nöqtələri x çıx 4'ün kvadratı. Üstü ile y plus 4'ün kvadratı. 80 çevresinin koordinat oxları kəsişmə nöqtələrində olan 4 uzalan sahəsini tapın. İndi bunu mən burada yazacağım. Əvvəlcə nəyə fikrimə lazımdır? Təpə nöqtələri. Koordinat oxlarının kəsişmə nöqtəsi deyir. Deməli, x-ə 0 versəm, x-ə 0 versəm nə olacaq? 16 üstə y plus 4-ün kvadratı bərabər 80. Y plus 4-ün kvadratı bərabərdir 64. Deməli, y plus 4 müsbət 4 ola bilər. Y plus 4 mənfi 4 ola bilər. Üzr istəyirəm. Kök aldım, amma səhvi yazdıq. 8, y plus 4, mənfi 8. Buradan y çıxır 4, buradan y çıxır mənfi 12. Deməli, y oxunu harada kəsir? 0, 4-də kəsir, bir də 0, mənfi 12-də kəsir. Bu, y oxunu kəsdiyi yerdir. İndi, y-ə 0 verirəm, x oxunun kəsdiyi yerini tapmalıyam. Y-ə 0 verəndə alınır x çıxır 4-ün kvadratı, üstə gəl, 4-ün kvadratı 16, bərabər 80. X çıx 4-ün kvadratı bərabərdir 64-ə. Deməli, x çıx 4 bir dəfə 8-dir. X çıx 4 bir dəfə mənfi 8-dir. Buradan alınır x 12. Buradan x bərabər nəyə? Mənfi 4-ə. Deməli, x onu kəsir 12 sıfırda. Bir də mənfi 4 sıfırda kəsir. İndi gəlin bunları əldə oxu deyirəm. Düzbucaqlı koordinat sistemində quraq. Düzbucaqlı koordinat sistemində göstərək. Deməli. Hətta bunu biraz da uzadaq. Yerləşsin deyə. X, Y. Y oxunun kəsdiyi yer, Y oxunun 0, 4, 0, mənfi 12. 1, 2, 3, 4. Y oxunun burada kəsir, burada 4-dür. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Bir de burada kəsir, burada mənfi 12-dir. Y oxunun kəsir, burada. X oxunun kəsir, mənfi 4-də. 1, 2, 3, 4. Mənfi 4-də, 1-də, 12-də. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Bir də burada kəsir. İndir təpə nöqtələri. Bu nöqtələrdə olan 4 bucağın sahəsini tapın. 4 bucağın sahəsi. Və salam. A, B, C, D. Bizdən bu A, B, C-də 4 bucaqlısının sahəsini soruşur. Bunu bir neçə üsulla yazmaq olar. Məsəl üçün, burada 4 dənə düz bucaqlı 3 bucaq var da. Burada 90 olduğu üçün 4 dənə düz bucaqlı 3 bucaqda hər birinin sahəsini tapıb tapıla bilərsiniz. İndi A nöqtəsinin y-i 4 olduğu üçün bu məsafə 4-dür. D-nin y-i mənfi 4 olduğu üçün məsafə olaraq bura 4-dür. B-nin x-i 12 olduğu üçün bu məsafə olaraq 12-dir. Mənfi 12, bu da məsəl olaraq 12 olacaq. Belə 4 dənə düz bucaqlı 3 bucağın sahəsini tapıb tapıla bilərsiniz və yaxud da ixtiyari 4 bucağın sahəsi 2-də 1, D1 vur D2 vur sinus alfadır. 2-də 1 vurulsun. D1 ilə D2 diaqonallardır. Diaqonalın biri BD-dir, uzunluğu 12-nin 4-ün cəmi 16. Digəri AC-dir, uzunluğu 4-ün 12-nin cəmi 16. Bucaq 90 dərəcədir, vur sinus 90 dərəcə. Sinus 90-da 1-dir. 2-də 1 vur 16, vur 16. Bizə də verəcək neçə? 128. Yəni, burada doğru cavabımız olacaq 128. On yeddinci sual və sual belədir. İfadəsinə uyğun kompleks ədədinin həqiqi hissəsi ilə xəyali hissəsinin əmsalının cəmini tapın. Əvvəlcə, mötərizənin içərisindəkini sağlaşdırək. 8 çıxılsın. İ üstü 9 var. İ üstü 9-u burada sağlaşdırayım. İ üstü 9.
Y'nin qüvvəti 4-dən böyük olanda qüvvəti 4-ə bölüb qalığı götürmək lazımdır. 9-u 4-ə böləndə qalıq 1. Yəni y üstü 1 olacaq. Elə o da y deməkdir. Y kubunu isə belə yazırıq. Y kvadratı vur y. Y kvadratı mənfi 1 olduğu üçün olacaq mənfi y. İndi 8 çıx y. Bölünsün. 2 çıxılsın mənfi y. 8 çıx y. Bölünsün 2 üstə gəl y. İndi burada sürətlə məxrəci də məxrəcin qoşmasına vursam, gör nə alınır? 8 çıx y. Məxrəcin qoşması xəyali hissənin inşasını dəyişəcəm. 2 çıx y. Bölünsün 2 plus y. 2 minus y. Sürətlə görə nə alınacaq? 8-i 2-yə vursam 16. Çıx 8-i. Çıx 2-yi. Üstəl y kvadrat. Bölünsün. Məxrəcdə a kvadrat çıx b kvadrat. Yəni 4 çıxılsın y kvadrat alınır. Y kvadratın yerinə mənfi 1 yazsa. Y kvadratın yerinə mənfi 1 yazanda sürət alınacaq 15 çıx 10-i. Məxrəcə alınacaq 5. Hər birini məxrəcə bölsək. 3 çıx 2-i. İndi qabada da 2-i var. 2-i-ni vururam 3 çıx 2-i-yə. Üzərinə gəlməliyəm 6-ını. 6-i çıx 4-i kvadrat sayıl 6. İ kvadratın mənfi 1 olduğunu nəzərə alsaq, mənfi 1 olduğunu nəzərə alsaq, alınacaq 10 plus 6-i. Bizdən də 10-la 6-nın cəmini soruşur. Cavab olacaq 16. Yəni, həqiqi hissə ilə xəyali hissənin cəmini soruşur. Cavabımız oldu 16. 18-ci sual. 60 dərəcəli bucaq altında kəsişən iki müstəvinin birinin üzərindəki parçanın uzunluğu 12 cm olarsa, bu parçanın digər müstəvi üzərindəki proyeksiyasını tapın. İndi mən təqribi olaraq müstəvini çəkəcəm burada. Təqribi. Sadəcə göstərmək üçün əslində müstəviyə burada ehtiyac yoxdur çəkməyə. Hər ehtimalə qarşı çəkəcəm burada. Bu iki müstəvidir. İndi parçanı götürəm bunun üstündə. Ya da yuxarıdan götürüm, ən yuxarı hissədən götürüm ki, rahat görünsün. Parçanı götürürəm, baxın, bu müstəvi üzərində bu olsun parça. AB parçası, AB parçası. Bura olsun alfa müstəvisi, alfa müstəvisi, bu da beta müstəvisi. İkisi arasındakı bucaq, buradakı bucaq olacaq, 60 dərəcə. İndi AB parça bu alfa müstəvisi üzərindədir. Uzunluğu da verib 12. Bizdən soruşur, bu parçanın beta müstəvisi üzərindəki proyeksiyasını. Buna bir hündürlük çəkirəm bura. Bura 90. 90, 60, bura 30. İndi AB parçanın beta müstəvisi üzərindəki proyeksiyası bu hissədir. Yəni bizdən buranı soruşur, x-i soruşur. 90-ın qarşısı 12-dirsə, 30-ın qarşısı olacaq yarısı. Yəni x olacaq 6. Yəni burada doğru cavabımız 6-ya bərabərdir. 19-cu sual. 2 zər atıldıqda düşən xallar cəminin kökdə 37-dən böyük olması hadisəsinin ehtimalını tapın. Kökdə 37. Kökdə 37 nə deməkdir? Təqribən 6 tam onda neçədir? Mən burada düşən xallar cəminin birinci 6 və 6-dan kiçik olma ehtimalını tapacağım. Bir anda həmin ehtimal çıxacağım. Deməli, kökdə 37 6-dan böyük olduğu üçün 6-dan kiçik və 6-ya bərabər olma ehtimalını tapıb, bir anda həmin ehtimal çıxacağım. Deməli, 1 ilə 1, 1 ilə 2 ola bilər, 1 ilə 3, 1 ilə 4, 1 ilə 5, 1 ilə 6 ola bilməz. Niyə 1 ilə 6-nın cəmi 7-dir? Amma kökdə 37, 6 tam da neçədir? 1 ilə 5, sonra 2 ilə 1, 2 ilə 3, 2 ilə 4. 2 ilə 2-ni unutdum. 2 ilə 2, 2 ilə 3, 2 ilə 4. 2 ilə 5 ola bilməsi indi.
Sonra 3 ile 3 ile 1, 3 ile 2, bir de 3 ile 3. 4 ile ise 4 ile 1, 4 ile 2. 5 ile sadece 1. 6 ile ümit olmaz. 6'dan 1 götürürse 7 olacak. Şimdi bakalım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Demeli 36'da 15. Bu köşede 37'den küçük. Kalar cəminin köşede 37'den küçük olma ihtimali. 1'den de bunu çıksa olacak 36'da neçə? 36'da 21 olacak. Bu da 3 eksar olur. 12'de 7 ihtimal. Yani doğru cevabımız oldu. 12'de 7 ihtimal burada. 20. sual. Bucaqları 1-2-3 nisbətində olan üç bucağın böyük bucağının təpəsindən qarşı tərəfə çəkmiş median və hündürlük arasındakı bucağın dərəcəsini tapın. Demək, bucağın biri K-dır, digəri 2K-dır, üçüncüsü də 3K-dır. Üç bucağın daxili bucaqların cəmi 180-dir. Yəni bunların cəmi 6K bərabərdir 180-ə. K bərabər neçədir? 30 dərəcə. K 30-sa deməli 30 dərəcə, 60 dərəcə, 90 dərəcə. Deməli verilən üç bucaq düz bucaqlı üç bucaqdır. Düz bucaqlı üç bucağımızı çəkdik. İndi bunun hazır düsturu var. Amma bunu əzbərləməyə ehtiyac yoxdur. Deməli A, C, B. Bura 30 dərəcə deyirəm. 30. Burada 60 dərəcə deyirəm. İndi bizə deyir ki, düz bucaq təpəsindən qarşı tərəfə çəkmiş median və hündürlük. Hündürlük ən qısa məsafə deməkdir. Bura 90. Median hündürlükdən uzun olacaq. Bu şəkildə olacaq. C mediandır. CH nədir? Hündürlükdür. C median. Düz bucaq təpəsindən çəkilmiş median. Hipotenuzun yarısıdır. Deməli, hipotenuzu yarıya bölür birinci. Hipotenuzu yarıya bölür. Yəni AM ilə MB bərabərdir. Eyni zamanda CM də bərabərdir. Bunlar. İndi baxın. Burada nə alındı? CMB bərabər yanlış bucaqdır. CMB. Bura 30-sa burada 30. 30-dan 30-un cəmi buradakı xarici bucağı verəcək. Yəni buranı verəcək. Buranı. Bura olacaq 60 dərəcə. Bura 90 olduğu üçün burada da 90-dır. 90-60. Burada olacaq 30 dərəcə. Deməli, medianla hündürlük arasındakı bucağın neçə olduğu? 30 dərəcə. Yəni düsturu əzbərləməyə ehtiyac yoxdur. Burada. 21-ci sual. Diaqramda verilmiş A, B və C qablarında olan məhlulların spirt və su miqdarı qramla verilmişdir. Məhlullarını qarışdırdıqda alınan yeni məhlulun tərkibində spirtin faizini tapın. Baxaq. A'nın içərisində, B'nin içərisində, bir də C'nin içərisində nə qədər spirt, nə qədər su var? Spirt, su. A, B, C. Burada toplam yazıram. Toplam nə qədərdir? Toplam deyəndə yəni cəm yazım. Cəm. Cəm. Deməli spirt. A'da spirtin miqdarı nə qədərdir? Spirt boş düz bucaqlıdır. İçi boş düz bucaqlıdır. İçi boş düz bucaqlı da isə 40'tır. A'da 40'tır spirt. A'da su. Su 60'tı. 60. B'de spirt. B'de spirt 30. B'nin içerisinde su 70. C'nin içerisinde su 80'li. Spirt de 20. Spirt 20. Burası 80. Bunların bakırıq. 3 tane məhlul var. Her biri elə bir ki, toplam burada 100. Burada da 100. Burada da 100. Toplam 300'dü. 300 toplam. Deməli 40, 30, 20, 90 spirtdir. 90 spirt. 210'da nə qalacaq? 210'da su olacaq da. İndi bizdən spirtin faizini soruşur. Spirtin faizini tapmaq üçün qarşılarından sonra qarışıqda spirtin miqdarı ümumi məhlulun kütləsinə bölüb vurmaq lazımdır 100'ə. 100 ilə o 300 ixtisar olunur. Burada 1, burada 3. 90 da 3'e biləndə 30. Yəni 30 faiz olacaq cavabımız. Bu şəkildə. 22-ci sual. Sual belədir. Koordinat başlanğıcından
x kvara çıxı 6x, üstelik y kvara çıxı 8y, plus 24 bərabər 0 tənli ilə verilmiş çevrənin ən uzaq nöqtəsinə qədər olan məsafəni tapın. İndi burada birinci bu çevrəni biz normal şəkildə yazmalıyıq. X kvadrat çıxı 6x plus 9 yazsam tam kvadratdır. Y kvadrat çıxı 8y, üstelik 24 verib orada. Üstelik gəl 16 yazsam tam kvadratdır. 24 olması üçün 9-dan 16-nı cəmi 25-dir. Çıx 1 çıxmalıyam ki 24 olsun. Əvvəl 0. Bu ifadə x çıx 3-ün kvadratı. Bu ifadə də y çıx 4-ün kvadratı. Bərabər nəyə? 1-ə. Nəyə baxırıq? Mərkəzi 3-4-də radiusu 1 olan çevrədir. İndi baxaq. Mən təqribi burada çıxacağım, haradasın burada bir yerdə. Baxın, mərkəz buradadır. Mərkəz 3-4-də radiusu 1 olan çevrədir. İndi bizdən də soruşur ki, koordinat başlanğıcında çevrənin ən uzaq nöqtəsinə qədər olan məsafə. Yəni, bizdən baxın, verilən bu məsafəni soruşur. Bu məsafə nəyə bərabərdir? Yəni, o an məsafəsini soruşur. Mən nə edəcəm? Koordinat başlanğıcından bu çevrənin mərkəzinə qədər olan məsafəni tapacağım. Onun üzərinə radiusu gəlsəm, o an məsafəsini verəcək. Baxın, bura görünür. Düz bucaqlı üç bucaqdır. Bura 3-dür. Bura 4-dür. Pifagorla bura çıxacaq 5. Radius da 1-dir. 5-in də üzərinə 1 gəlsəm, cavab olacaq 6. Yəni, burada doğru cavabımız 6-ya bərabərdir. Keçək 23-cü suala. Diaqonalı iti bucağın tənbürəni olan bərabər yanlı trapesiyanın oturacaqları 5 cm və 11 cm olarsa, bu trapesiyanın iti bucağının sinusunu tapın. İndi biz burada nə edəcəyik? Bərabər yanlı trapesiya çəkməliyik. Bərabər yanlı trapesiya. Bu oldu bizim bərabər yanlı trapesiyamız. Bu bərabər yanlı trapesiyadır. İndi bərabər yanlı trapesiya. İti bucağın tənbüləni. İti bucağın tənbüləni çəkirəm. İti bucağın tənbüləni. Bu bərabər yanlı trapesiyadır. Aycan. Tamam. İti bucağın tənbüləni. Baxın, bu bucağla bu bucaq nədir? Eynidir. Burada da alındı bərabər yanlı trapesiya. Bərabər yanlı üç bucaq daha doğrusu alındı. Yəni, bunlar da bərabərdir. İndi trapesiyanın oturacaqları 5 və 11 verib. Deməli, bura 5, bura 11. Eyni zamanda burada 5-dir, burada 5-dir. Burada 5, burada 5. İndi mən burada nə edəcəm? Buradan bir hündürlük çəksəm, hündürlüyün böyük oturacaqdan ayırdığı böyük hissə, yəni bu hissə, baxın bu hissə orta xəttdir. Orta xətt oturacaqların cəminin yarısıdır. Yəni 5-dən 11-in cəmi 16 yarısı 8. Demək bura 3-dür. Bura 3. Yəni, bu sadəcə bərabər yanlı trapesiya doğrudur. Yəni, bu bir dənə hündürlük çəksəm, onun böyük oturacaqdan ayırdığı böyük hissə orta xəttdir. İndi aydın məsələdir. Bura 3, bura 5 olduğu üçün Pifagorla bura 4 çıxacaq. Bu trapesiyanın iti bucağın sinusu. Yəni, bu bucağın sinusunu soruşur. Sinus alfa bərabərdir. Qarşıdakı katet 4, bölü hipotenuz 5-ə. Yəni, 0,8. Yəni, doğru cavabımız burada 0,8-ə bərabərdir. Keçən növbəti 10-cu suala. Deməli, cosinus 10x bərabərdir cosinus 2x vur cosinus 12x tənliyini həll edin. Yəni, cosinus 10x-i yerində saxlayıram. Cosinus 2x vur cosinus 12x. Bu bizə verir 2-də 1. Cosinus cəmləri 14x. Çıxılsın, cosinus, daha doğrusu çıxılsın deyirəm, toplasın. Toplasın, cosinus fərqləri, cosinus 10x. Hər tərəfi 2-yə vursam, 2 cosinus 10x, bərabərdir cosinus 14x, cosinus 10x-ə.
Hamısını sola çizirsem ne baş verecek? Veya da cos 12'si sağ çizirsem cos 14x cos 14x çıx cos 12x alınacaq. Bərabərdir 0'a. İndi burada fərqin hasilət çevirmə üsulunu tətbiq edə bilərsiniz. Cos alfa çıx cos beta mənfi 2 sinus fərqinin yarısı fərqi bizə neçə verir? Fərqi 4x eləyir, yarısı da 2x. Sinus 1-ə cəminin yarısı, cəmi 24x yarısı 12x, bərabərdir 0. Hasil 0-dirsə, ən azı 1 0 olacaq. Yəni sinus 2x bərabərdir 0 yazırıq. 1-ə sinus 12x bərabərdir 0 yazırıq. 2x bərabərdir pi k yazıram. X bərabərdir pi k-nın yarısı. 1-ə yazıram 12x bərabərdir pi k yazıram. X bərabərdir pi k-nın nəyə nisbəti? Pi k-nın 12-yə nisbəti. İndi burada baxmaq lazımdır. Pi k böl 12. Yəni bu neçə dərəcə deməkdir? Bu 15 dərəcə vur k deməkdir. Bu da 90 dərəcə vur k. 15 dərəcə vur k-nın bütün yəni misillərində bu olacaq. Ona görə cavabımız elə olacaq. X bərabərdir pi k-nın 12-yə nisbəti. Çünki bunun içərisində 90 misilləri var. Ona görə cavabımız olacaq pi k böl 12 burada. Keçən növbəti və sonuncu sualımız 25-ci sual. Deməli, bizə nə verib? Loqarifm 60 əsasdan kökdə 5, üstəgəl kökdə 3, çıx kökdə 8, üstəgəl loqarifm 60 əsasdan kökdə 5 plus kökdə 3, çıx kökdə 8. İfadəsinin qiymətini hesablayın. Bərabərdir. Əsas eynidir. Toplamada eynidir. Əsas eyni qalacaq. Loqarifm 6 ifadənin hasilini tapmalıyıq. Yəni, kökdə 5 plus kökdə 3, çıx kökdə 8-i vurmalıyam. Kökdə 5 plus kökdə 3, çıx kökdə 8-ə. Özür istəyirəm, bura toplamadır. Buna vurmalıyam. İndi gəlin vuraq. Kökdə 5 plus kökdə 3-ü 1 götürəcəm. Çıx kökdə 8. Vurulsun. Kökdə 5 plus kökdə 3 plus kökdə 8. Baxın, buna x desəniz, buna y desəniz nə alınır? Müxtəsər. X çıx y, x plus y. Yəni, alınacaq kökdə 5 plus kökdə 3-ün kvadratı çıx kökdə 8-in kvadratı. Bərabərdir ki, nə alınır burada? Kökdə 5-in kvadratı 5. Kökdə 3-ün kvadratı 3. Üstəlik, hasilənin 2 misli 2 kökdə 15. Çıx kökdə 8-in kvadratı da 8. Bunlar gedəcək, islah olunacaq. 2 kökdə 15 qalır. Bunu da belə yazıram. 2-ni içəri atıram, olur kökdə 60. Bunu da belə yazıram. 60 üstü 2-də 1. Niyə belə yazdım? Görəcəksiniz. Bərabərdir loqarifm 60 əsasdan 60 üstü 2-də 1. Loqarifmin xassəsinə görə 2-də 1 gəlir qarşıya. Loqarifm 60 əsasdan 60 alınır. Bura 1 olduğu üçün cavab olacaq 2-də 1. Suallar bu qədər. Kanala abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Sonuncu sınaq idi. Növbəti videolarda inşallah.